Azərbaycan Hərbi Hava Qüvvələrinin iyulun 24-də qəzaya uğramış və sahildən 17 km məsafədə dənizə düşmüş MiG-29 təyyarəsinin pilotu Rəşad Atakiyevin cəsədi avqustun 20-sində tapıldı və səhəri gün mərhum böyük törənlə torpağa tapşırıldı. Bildirək ki, Rəşad Atakiyev Heydər Əliyev adına Hərbi Akademiyada təhsil alıb. Pilotun dəfnindən sonra əsas diqqəti təbii ki, cəsəddən öncə tapılmış qara qutunun oxunmasına yönəlmişdi. Belə iddialar vardı ki, qara qutunun açılması bir müddət zaman apara bilər. Müdafiə Nazirliyi avqustun 22-sində qara qutu ilə bağlı sensasiyon məlumat yayıb. Məlumatda deyilir ki, iyulun 24-də saat 22:00 radələrində plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları həyata keçirən zaman qəzaya uğrayan Hərbi Hava Qüvvələrinin MiG-29 tipli döyüş təyyarəsinin bort qeydiyyatçısındakı məlumatlar və uçuşun aparılması ilə bağlı digər texniki sənədlər mütəxəssislər tərəfindən təhlil edilərək öyrənilib. Qeyd olunub ki, Müdafiə Nazirinin əmrinə əsasən qəzanın səbəblərinin müəyyən edilməsi ilə bağlı yaradılan aviasiya hadisəsinin araşdırılması komissiyasının gəldiyi sonraya görə təlim məşq uçuşlarına cəlb edilən təyyarə qəzaya uğrama anına qədər döyüş qabiliyyətli və tam saz vəziyyətdə olub. Stat. Hadisənin baş vermə səbəblərinin öyrənilməsi onu da göstərib ki, təyyarə Xəzər dənizinə düşməzdən əvvəl havada yad cisimlə toqquşub və pilot xəsarət alıb. Qara qutudan əldə edilən məlumatlara əsasən, pilot qəzanın qarşısını almaq məqsədi ilə təyyarənin idarə olunmasını bərpa etməyə cəhd göstərib. Lakin pilotun aldığı ağır bədən xəsarəti bunu mümkünsüz edib və nəticədə aviasiya vasitəsinin qəzaya uğramasına gətirib çıxardıb, deyə Müdafiə Nazirliyi bildirib. Məlumatda o da deyilib ki, bəzi kütləvi informasiya vasitələrində aviasiya vasitələrinin gövdəsində yerləşən bort qeydiyyatçısında olan məlumatların oxunması üzrə ölkəmizdə mütəxəssislər və xüsusi avadanlığın olmaması barədə əsassız iddialar yer alıb. Bildirir ki, hər uçuşdan sonra qara qutudakı məlumatlar peşəkar aviasiya mütəxəssislərimiz tərəfindən xüsusi laboratoriyada öyrənilir, təhlil edilir, uçuş barədə informasiya müəyyənləşdirir və bunun nəticəsində hərbi pilotun qarşıya qoyulan tapşırıqları necə icra etməsi və aviasiya vasitəsinin texniki vəziyyəti barədə tam təsəvvür yaranır. Rəsmilər qəzanın ilkin səbəbi kimi Atakiyevlər ailəsinə quşun təyyarənin kabinasına çırpılması nəticəsində təyyarənin suya düşməsini ehtimal etdiklərini deyiblərmiş. Bu barədə pilotun ailəsi bir neçə gün əvvəl BBC Azərbaycana açıqlamasında deyib. Lakin ailə üzvləri Rəşad Atakiyevin danışıqlarından xatırlayıb ki, o həmişə gecə baş verən təyyarə qəzalarında quşların çırpılmasını istisna edib. Qabil Hüseynli bildirib ki, kürəkəni hər zaman gecə uçmağın yaxşı olduğunu vurğulayıb. Gündüz uçuşları və sonuncu, dördüncü gecə saat 10 radələrində təsadüf edən o sirli təlim məşq uçuşu. 3 təyyarənin qatıldığı təlimin sonuna az qalmış, Rəşad Atakiyevin təyyarəsindən cavab ala bilməyən yoldaşları bunu qərargaha xəbər veriblər. Lakin yanacaqları az olduğu üçün onlar itmiş yoldaşlarının təyyarəsini həmin vaxt axtara bilməyiblər. Xəbərdarlıqdan sonra yardım gəlsə də, ərazidə axtarış aparılsa da nə təyyarəni, nə də pilotu gördüm deyən olmayıb. Hərbi ekspert ehtiyatda olan polkovnik Şair Ramaldonov deyib ki, təyyarənin sürəti elədir ki, əgər quş təyyarənin şüşəsinə çırpılsa, şüşə sına bilər. Stat. Bu zərbə nəticəsində də katapult sisteminin işə düşməməsi mümkündür. Yeri gəlmişkən, avqustun 15-də Ural Hava Yollarına məxsus Airbus A321 sərnişin təyyarəsi Jukovski Hava Limanında qəza iniş edib. Buna səbəb təyyarənin Jukovski aeroportundan havaya qalxdıqdan sonra quş dəstəsi ilə toqquşması nəticəsində mühərriklərin hər ikisinin sıradan çıxması olub. 10 il əvvələdək Beynəlxalq Mülki Aviasiya Təşkilatı hər il dünyada quşlarla təyyarələrin toqquşmasına dair orta hesabla 5400 hal qeyd alırdı. 1988-ci ildən bəri təyyarə mühərriklərinə quş düşməsi üzündən baş verən qəzalarda 200 nəfərdən artıq insan həyatını itirib. Məlumat üçün deyək ki, 2008 və 2010-cu illərdə Azərbaycanın 2 hərbi təyyarəsi qəzaya uğrayıb. 2008-ci ildə 2 pilot, 2010-cu ildə isə 1 pilot həlak olub.